Lerikdə iri və xırda buynuzlu heyvanların kütləvi vaksinasiyası davam etdirilir. Əsas məqsəd heyvanlar arasında xəstəliyin qarşısının alınması, epizootik sabitliyin təmin olunmasıdır. Heyvan apardığımız zaman heyvanları birinci termometriyadan keçiririk. Hansı xəstə olanda onları tədbir aparmırıq. Boğaz heyvanları axırıncı aylığında vurmuruq. Xəstə heyvanları sağalandan sonra təkrar peyvənd gedir onlarda. Lerik paytarları hazırda fərdi və fermer təsərrüfatlarında iri buynuzlu heyvanların nodulyar dermatit, xırda buynuzluların isə dabaq xəstəliyinə qarşı peyvəndləməsini aparır. Artıq bugünə qədər 23 min baş qaramala, 18 min baş qoyun və keçilərə vaksin vurulub. 41 minin 500-ə qədər bu ayın axırına qədər nodulyar dermatit tam qutaracaq. Qoyunlarda isə 58 min nə qədər biz dabaq vaksini qutara bilərik. Dabaq 6 ay yaradır, nodulyar dermatit isə 1 il immunitet yaradır. Dabaqda 4 aylıqdan, nodulyar dermatit də 3 aylıqdan yuxarı heyvanlara dəyir. 9 baş yekə boynuzlu inəyimiz var, 15 baş xırda boynuzlu heyvanımız var. Vaxtı-vaxtında qulluğun eləyirik, inəsin dərmanı vururuq. Bir narazılıq hiss eləyəndə baytarlığa müraciət eləyirik. 5 dənə inəyim var, 3 dənə danam var, 10 dənə də qoyunum var. İstəyirik ki, heyvanlarımız sağlam heyvan olsun, sağlam ət olsun. İl ərzində peyvəndlər vurulur. Şükür Allaha, indiyə qədər tələfat olmayıb. Rayonun heyvandarlıq təsərrüfatlarında 39.500 baş iri buynuzlu, 111 min baş xırda buynuzlu heyvan saxlanılır. May ayından xırda buynuzlu heyvanlarda bruselyoz xəstəliyinə qarşı kütləvi peyvəndləmə tədbirinə başlanacaq. Bruselyoz xəstəliyi antropozonoz xəstəliyidir, heyvanlarda insana keçən xəstəliyidir. Ona görə buna qarşı da artıq dövlət tərəfindən vaksin gətirilir. Ştam 19 ən gözəl ştamdır. Özdə gözləmişsin. Yəni bu genetik olaraq 4 il artıq immunitet yaradır. Lerikdə vaksinasiya işlərini rayon ərazisindəki 23 baytarlıq məntəqəsinin 46 baytar mütəxəssisi həyata keçirir. Pərvanə Əliyeva, Elviz Nəsirli, Lerik.